Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyası xarici siyasət məsələləri şöbəsinin müdiri İsqəndər Həcmətov Brüsseldə Avropa İttifaqının qonşuluq və genişlənmə üzrə komissarı Oliver Varheyli ilə görüşüb. Bu barədə İttifaq rəsmisi özünün Twitter-dəki hesabında bildirib. Onun sözlərinə görə, görüşdə Avropa İttifaqı ilə Azərbaycan arasında iki tərəfli münasibətlər, İttifaqın Qarabağ-a yardımı, COVID-19 pandemiyasından sonrakı iqtisadi bərpə və top kəmərinin potensialı müzakirə edildi.